Qubada dəhşətli yol nəqliyyat hadisəsi baş verib. RTV xəbər verir ki, bu barədə görüntülər sosial şəbəkə platformalarında yayılıb. Qəza zamanı 2 avtomobil toqquşub. Hadisə ilə bağlı OXA Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin rəsmisi polis polkovnik leytenantı Mübariz Ağayev açıqlama verib. Ötən gün saat 22 radələrində Quba şəhərində Heydər Əliyev prospektində Bakı şəhər sakini 1996-cı il təvəllüdlü Kənan Cabbarovun idarə elədiyi Mercedes markalı 90KV446 dövlət qeydiyyat nişanlı avtomobilindən 2-ci Nüqədi kənd sakini 1982-ci il təvəllüdlü Elşad Qayıbovun idarə elədiyi Opel markalı avtomobil toqquşub. Hadisə nəticəsində Elşad Qayıbov hadisə yerində həyatını itirib, Kənan Cabbarov xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır deyə Mübariz Ağayev qeyd edib.